vaxtınız xeyir. Hoş gördük əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Hər birinizi bir daha iki saylı internet televiziyasının efirində, siyasi baxış verilişində salamlayıram. Əziz tamaşaçılar, bugün yenə də gündəm mövzusuna müraciət edəcək. Belə ki, Ermənistan başnaziri Nikol Paşinyanın Moskvada Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə görüşü həyata keçirilibdir. 3 saat yarımlıq görüşün pərdə arxası məqamları haqqında müzakirələr aparacaq. Suallarımıza isə Milli Məclisin deputatı Arzu Nağıyev aydınlık getirecekti. Arzu Mənim, hoş gelmişsiniz, hoş gördük sizi studiyamızda. Teşekkür ederim. Biz çok sağ ol deyirik ki, değerli vaxtınızdan ayırıp studiyamızın qonağı olmasınız. Arzu Məllim, elə əvvəldə də söylədiyiniz kimi artık görüş keçirilibdir və istərdik ki, bugün görüşü məhz şərh edəsiniz. Ümumiyyətlə, bu görüşə Ermənistan tərəfi ciddi bir hazırlıq keçirirdi. Əsas məsələ ondan ibarətdir ki, bildiyiniz kimi aprel ayında Paşinyan istifa verəcək və iyun ayının 20-sində ilkin məlumatlara görə növbədənkaran parlament seçkiləri keçiriləcəkdir. Düşünürəm ki, əsas bu səfərin məqsəd məramından biri məhz xeyir dua almaq, eyni zamanda təlimatlandırmaq məsələsi idi. Yəni, seçkilər necə keçəcək, nə cür keçəcək? Bilirsiniz ki, ümumiyyətlə 10 noyabr hadisələrindən sonra ilk kapitulyasiya aktı imzalanandan sonra Ermənistanda Paşinyana qarşı çox ciddi təpkilər vardı, birləşmiş müxalifət yaranmışdı və onun istifası tələb olunurdu. Və bu proses müəyyən qədər səngidi, lakin fevral ayından yenə də bu proseslər başladı. Hətta baş qərargahın müavinini işdən çıxardığından sonra, istifa tələbindən sonra yenə də bu proseslər məhz Paşinyanın istifası ilə bağlı məsələlər yenə də gündəmə gəldi. Və bu gündəm məsələsi də Paşinyanın özünün məhz istifaya gedəcəyi və bu müddət ərzində başnazir postunu saxlaması ilə birə-bir bəyanatla nəticələndi və artıq bu prosesləri həyata keçirmək üçün həm də Rusiya prezidentinin bildiyiniz kimi görüşü, məhz dünən baş tutan görüş mühüm görüşüydü. Burada əsas məsələ təlimatlandırma və iki tərəfli əlaqələrin hansı istiqamətdə inkişafından gedir. Və görüş baş tutdu. Görüşdə də gözlənildiyi kimi bir sıra istiqamətdə əsas danışıqlar gedirdi. Birinci məsələ təbii ki, 10 noyabrda imzalanmış həmin o kapitulyasiya aktında göstərildiyi kimi, yəni o müddəaların hansının yerinə yetirilməsi, kommunikasiyaların açılması və Paşinyan məhz görüşdən sonra dırnaqarası hərbi məsələlərlə bağlı güya əsir götürmüş şəxslərin dəyişdirilməsi məsələsi idi. Yəni, görüş keçirməsinə baxmayaraq hər hansı bir protokol imzalanmadı. Lakin görüşdə də düşünürəm ki, əsas məsələlər məhz Dağlıq Qarabağ kommunikasiyaların açılması, seçki və bu istiqamətdə oldu. Arzu Məlim, Ermənistan sabiq prezidenti Kaçaryanın Ermənistanda seçki qabağı kampaniyasının Rusiyadan başladığını görürük və Rusiyanın birinci telekanalında Poznerə müsahibəsini gördük. Ümumiyyətlə, bu müsahibəni necə şərh edərdiniz? Orada müzakirə olunan məsələlərlə bağlı fikirlərinizi öyrənmək istərdik. Bilirsiniz, ümumiyyətlə Poznerlə bağlı mən bir məqama toxunmaq istəyirəm. Bu yaxından o Gürcüstana səfər etmişdi və onu Gürcüstandan qovdular. Çünki separatizmi, eyni zamanda Abxaziya məsələsini və Cənubi Osetiya məsələsini dəstəkləyən, separatizmi dəstəklədiyinə görə və Gürcüstanın ərazi bütövlüyünə bağlı verdiyi açıqlamaya görə ümumiyyətlə Gürcüstandan onu qovdular. Ümumiyyətlə Pozner bir mənalı şəkildə həm Dağlıq Qarabağ problemlərində Azərbaycanın ərazi bütövlüyü ilə bağlı heç bir vaxt dəstək göstərməyib. Çünki o daimi separatçıları dəstəkləyib. Məhz Koçaryanla görüşündə də əsas məqamlardan biri kimi Koçaryanı keçmiş Degerin, belə deyirdi də, Dağlıq Qarabağ Respublikasının birinci prezidenti kimi o təqdim etdi.
Yəni belə məsələlər də var. Poznerlər də məlum məsələdir ki, Koçaryan bir siyasi revanş götürür. Əsas məqam ondan ibarətdir ki, Paşinyana alternativ olaraq ümumiyyətlə yaradılmış birləşmiş müxalifətdə Vazgen Manukyan, ondan sonra Koçaryan, Sarkisyan, Çarukyan, Vanisyan bunların hamısı özünü müxalifət kimi təqdim etməyə çalışırdı. Və Koçaryan da bundan öncə Sputnik saytına verdiyi açıqlamada da bir daha Rusiyada, ondan da erməni əsilli bir jurnalist o material bir müsahibə götürmüşdü. Burada da o yenidən hakimiyyətə qayıtmaq iddiasındadır. Və Poznerə də verdiyi açıqlamada özünü bir siyasi revanş götürən bir siyasətçi kimi qələmə verir. Və diqqət yetirsək ki, çıxışlarına burada Koçaryan daha çox öz mənafeyini müdafiə edir, nəinki xalqın xeyrinə. Bilirsiniz, xalq deyəndə Koçaryan gözəl başa düşür ki, hakimiyyətdən getsə, o həbs ediləcəkdir. İstər vaxtı ilə Qarabağ ərazisində törətdiyi cinayətlərə görə, Azərbaycanlara qarşı törədilən soyqırıma görə və bu istiqamətdə o demək olar ki, bir siyasətçi olaraq eyni zamanda bu səhra komandiri olub. Məhz buna görə də bu bunlara cavabdehliyi daşıyır və daşıyacaqdır hüquqi müstəvidə. Eyni zamanda Ermənistanda artıq Qarabağ klanının yenidən hakimiyyətə qayıtmasını istəmirlər. Bugün Koçaryanı demək olar ki, əhalinin 40% dəstəkləyir ki, o hakimiyyətdə qalsın. Onun istifasını tələb edən əsas kontingent də həm Koçaryan və Koçaryan kimiləridir ki, onlar bu proseslərdə son 2 ili götürərək 2 ildən əvvəl özlərinin törətdiyi cinayətlərdən yayınmaq istəyirlər. Buna görə də inandırıcı görünmür ki, istər Qərb olsun, istər Rusiya olsun, Koçaryanı hakimiyyət başında görmək istəyirlər. Çünki bu məsələdə insan haqlarının tapdalanması, eyni zamanda siyasi məsələlər və hərbi cinayətlər əsas məqamdır və bugün Qərbin və Rusiyanın Paşinyanı əvəz edə biləcək ikinci bir namizədi yoxdur. İrəlidə olacaq mı? Siz necə düşünürsünüz? İnandırıcı görünmür ki, Paşinyanı bu saat əvəz edə biləcək hər hansı bir lider yetişsin. Bugün Koçaryan ortaya çıxıb və o çalışır ki, müxalif qüvvələri öz ətrafında birləşdirərək məhz seçkilərdə Paşinyana qarşı geçsin. Bunun özü də bir siyasi oyundur. Paşinyanın bugün hakimiyyətdən getməsi inandırıcı görünmür. Aydındır. Arzu müəllim, daha bir məsələyə toxunmaq istərdim. Bilirsiniz ki, bugün İskəndər M raketlərindən istifadə dünya gündəminə belə deyək ki, zəbt eləyibdir. Və bilirik ki, İskəndər M raketlərindən istifadə bu bir ilin və yaxud da qısa bir müddətin işi deyil. Çünki onun üçün illər lazımdır. Buna Rusiyanın təbii ki, icazəsi lazımdır. Və belə bir məsələyə ortaya çıxanda Rusiya təqzib etdi. Daha sonra belə bir fikir irəli sürdülər ki, bəzi ekspertlər ki, bu M raketlər uğurluq yolu ilə Ermənistana ötürülübdür, qaçaqmalçılıq yolu ilə ötürülübdür. Siz buna necə aydınlıq gətirirsiniz? Tamaşaçılarımıza da aydın olmaq üçün deyim ki, İskəndər raketləri ümumiyyətlə eksportu, ixracı qadağan olunan raketlərdir. Bundan istifadə edilməsi özü qadağandır. Çünki bunlar eksport variantı dediyiniz EDI, bir də M-dir. İki, bunlar da Ermənistana təsəvvür edin, o hansı ki eksporta gedən variant var, bu verilməyib. Çünki bunun üstündə 2 uçan raketi var. Bunlar hətta 500 kilometrdən vurmaq iqtidarındadırlar və bunlar hətta nüvə başlıqları da istifadə edə bilərlər. Buna görə də ümumiyyətlə həmin o raketlərin rəsmi şəkildə kiməsə verilməsi mümkün deyil. Rusiya da bir mənalı şəkildə bu məsələdə inkar etdi. Bu İskəndər məsələsi bildiyiniz kimi Paşinyanın verdiyi açıqlamadan yadda qaldı. İlk dəfə o qeyd etmişdi ki, məhz yuxarıda da qeyd etdiyimiz kimi məhz ordu generallarının da dövlət çevrilişi etməsi məsələsi məhz bu bəyanatdan sonra başladı. 10% partlayıb, qalanı partlamayıb. Bu, Rusiyanın hərbi sənaye kompleksinə qarşı olan bir iddia idi. Hərbi sənaye kompleksinin
prestijinin itirilməsi deməkdir. Ona görə də dərhal Rusiyadan çox ciddi təpki gəldi və Paşinyan özünün verdiyi bəyanatdan imtina etdi. Digər məsələ ondan ibarətdir ki, bəs onda bu raket atılıbsa və biz onun qalıqlarını görürük, üstündə markirovkası M-dir, bu necə olub gəlib düşüb? Kocharyan ve Serj Sarkisyan etiraf edirlər istifadə olunma. Bilirsiniz, istifadə olunması problem deyil. Hı. Çünki orada da siyasi oyun var ki, həm Kocharyan, həm Sarkisyan bunu qəsdən deyirlər ki, yəni Paşinyan hakimiyyəti tam şəkildə ümumiyyətlə orduya nəzarət edə bilməyib. Bu, onların bəyanatı buna görədir. Hı. Digər məsələ, bu silah ümumiyyətlə Ermənistan arasında gəlib düşə bilərmi? Və yaxud Rusiya tərəfindən atıla bilərmi? Rusiya tərəfindən atılması məsələsi inkar olunur, bugün inkar edirlər. Çünki istər peyklər vasitəsilə, istər digər radarlar vasitəsilə bu hardan atılması yəqin ki, bunu araşdırmaq olar. İkinci məsələ, mən də qeyd etmişəm dəfələrlə ki, Xabarovskdan Krasnodara qədər bu ərazidə o raketlərin əgər oğurlanma faktı olubsa, bir mənalı şəkildə Rusiya ordusu, hərbi sanayi kompleksi bilməliydi ki, o raket hardan uğurlanıb və necə uğurlanıb. Bu da inandırıcı görünmür. Lakin Ermənistan hakimiyyətinin rəhbərliyi bir mənalı şəkildə bilir ki, belə bir raket onun ərazisində gələ bilər. Və mən düşünürəm ki, onu gətirib 102 sayılı bazanın, Rusiyanın bazasının ətrafına qoya bilərlər və oradan ata bilərlər ki, məhz güya bu Rusiya bazasından atılıb. Belə məsələ də ola bilər. Məhz bunların araşdırılması, mən düşünürəm ki, hər üç dövlətin, istər Rusiya, istər Azərbaycan, istər Ermənistan mütəxəssisləri tərəfindən araşdırılmalıdır və komissiyanın yekdil rəyi olmalıdır. Azərbaycan üçün bu lazımdır ki, həqiqətən insaniyyətin əleyhinə olan belə bir silahdan erməni quldurları istifadə edib və yaxud digərləri istifadə edib ki, İnsan haqlarından dəm vuranlar bir mənalı şəkildə bilməlidir ki, Azərbaycana qarşı məhz bundan istifadə olunub. Digər Rusiyanın öz xeyrinə olmalıdır bu araşdırma ki, bütün dünyaya göstərsin ki, hərbi sənaye kompleksi nə gündədir, yaxşı vəziyyətdədir və bu uğurluq olub-olmamağını bir mənalı şəkildə ortaya qoymalıdır. Ermənistan da təbii ki, bu araşdırmanı aparmalıdır və həm özündəki o xaotik vəziyyətə bir aydınlıq gətirməlidir və verdiyi hər bir bəyanatın arxasında durmalıdır. Yəni, bugün müəyyən bir komissiya təşkil olunub, bunun sonuna çıxmaq lazımdır. Əks halda bu Rusiya ətrafına atılıbsa və yaxud Rusiyanın sanksiyası ilə atılıbsa, məhz onlara qarşı Qərbin qəbul etdiyi sanksiyalar daha da genişlənə bilər. Eyni zamanda Ermənistan tərəfdən atılıbsa, bütün dünyaya biz göstərə bilərik ki, Ermənistan bütün hərbi razılaşmaları pozaraq belə bir addım atır. Aydındır. Arzu müəllim, gündəmin digər müzakirə mövzusu təbii ki, mina xəritələrinin Azərbaycana verilməməsidir və düşmən tərəfi belə bir fikir irəli sürür ki, yəni əslində təqzib edirlər ki, xəritələr yoxdur. Siz necə düşünürsünüz? Kör təbii şəkildə minaların düzülməsi nə qədər bu yəni ki, reallığa uyğundur? Ümumiyyətlə, gülünc deyilmi sizcə? Ümumiyyətlə, bu minalarla bağlı bu problemlər bütün dünyada var. Demək olar ki, hər gün 120-130 nəfər Birləşmiş Millətlər Təşkilatının belə bir statistikası var, ölür, minalarda partlayırlar. Bunların əsgərləti uşaqlardır. Mina təmizlənməsi məsələsində ən yaxın tarixin ən ciddi məsələləri Körfəz müharibəsində İraqdan Küveyt ərazisinə atılan və orada bastırılan minalar olub. 4000-ə yaxın, demək olar ki, mina axtaran bundan məşğul olub və hər kvadrat kilometrin axtarılması da milyonlarla dollara başa gəlib. Bu, ağır məsələdir. Bütün dünyada minaları təmizlənmə məsələsi ağır məsələdir. Ermənistan, Azərbaycan bu müharibədə buna gəlsək, bir neçə variant var. Bildiyiniz kimi, Rusiya kütləvi informasiya vasitələrində bu minaların bastırılması üçün 400 milyon dollar civarında vəsait xərclədiyi bilinir. Bu, çox böyük rəqəmdir. Bugün əgər o axtarılma, o araşdırma aparılsa, bir daha korrupsiya faktları ortaya çıxacaq. Birinci xəritə verməməyin əsas məqamı bundan ibarət. İkincisi də, mütləq şəkildə o xəritələrin olması mümkündür. Həm xaotik ola bilər. Bildiyiniz kimi, ümumiyyətlə, mina bastırılma prosesi ya qaranlıqda, ya da dumanlı havada aparılır ki,
ək tərəf düşmən onu görməsin. Sonradan artıq o vizual şəkildə harda bastırılıbsa o məsələləri görürlər və onu aqlaşdırırlar və necə deyirlər, ambardan nə qədər mina gəlib və hara bastırılıb, bunun xəritəsi böyük xəritələrə köçülür. Bu faktdır. Bugün məlum məsələdir ki, Ermənistan hətta bu xəritələr varsa da onu verməyəcək. Çünki ümumiyyətlə, mina bastırılmasının əsas məqsədi, məramı ondan ibarətdir ki, çoxsaylı itki olsun, müxtəlif ərazilərə giriş olmasın. Onu da qeyd edim ki, minalar bir neçə cür olur. Birinci, tank əleyhinə minalar, nəqliyyat əleyhinə minalar, piyada əleyhinə minalar. Bundan başqa, Qarabağ ərazisində partlamamış, eyni zamanda təmas xətti kəndlərdə də, Ermənistanla həmsərhəng kəndlərdə partlamamış sursatlar var. Onlar tərəfindən atılan, biz tərəfindən atılan, bunların hamısı da yığışdırılmalıdır. Buna görə də xəritə məsələsi iki tərəfli məsələdir. Ola da bilər, lakin bu var. Olmaya da bilər, lakin onlar onun marağında köverilməsin və həmin o xəritələri öz siyasi məqsədlərində istifadə eləsinlər. Son vaxtlar bildiyiniz kimi yalandan əsir girov məsələsi ortaya düşüb ki, güya ki, xəritə veriləndə əsir girovlar qaytarılacaq. Bildiyiniz kimi 10 noyabrdan sonra tutulan cinayətkarlar nə əsir deyil, nə girov deyil. Bunlar terrorçudurlar, bunlar elədikləri əməllərə görə də cavab verməlidirlər. Yəni, bugün xəritəni verməmək onların əsas istiqamətidir. Minalardan təmizlənmə məsələsində gələndə də ən çox biz kommunikasiyaların altını təmizləməliyik. İstər işıq, istər su, istər qaz, istər rabitə, istər avtomobil nəqliyyatı, haradakı hərəkətdə olacaqlar, aeroportlar, haradakı iş gedir, bunlar birinci şərtdir. Lakin ermənilər daha qəddarcasına, eyni zamanda bizim abidələri, qəbristanlıqları və digər ziyarətgahları, hətta əkin sahələrini də minalayıblar. Buna görə də 85 nəfər yaralanıb, 20 nəfər artıq qalanıb. Bilirsiniz, həlak olanlar da olacaq, yaralananlar da olacaq. Mən öz mülki əhalimizə də çağırış edirəm ki, sizə aid olmayan ərazilərə getməyin. Məlum məsələdir. 14 mülki əhali. Məlum məsələdir ki, onlar İndi hansı məqsədlə gedirlərsə, o da aydındır. Sadəcə olaraq biraz ehtiyatlı olsunlar. Əgər deyirlərsə ki, olmaz, deməli olmaz. Bu təmizlənmə işi başa çatandan sonra artıq ANAMA-da işləyir, xarici dövlətlərdən mütəxəssislər gəlib, xarici dövlətlərdən texnika gəlib. Mən ona görə qeyd etdim ki, bu bahalı və uzun sürən bir prosesdir. Buna görə də ATƏT-in Minskun təmsədirlərinin əsas qüvvəsi Ermənistana təzyiq etmək, sülh məramlarının Ermənistana təzyiq etmək, bunlar o xəritələri əldə etməlidirlər ki, tezliklə biz qayıdış məsələsinə daha ciddi yanaşaq. Çünki insanları ora qaytarmaq üçün ilk şərt məhz minalardan təmizlənmədir. Bu da Azərbaycan hökumətinin qarşıya qoyduğu əsas planlardan biridir. O proseslər başa çatandan sonra sülhdən də danışmaq olar, eyni zamanda qayıdış, böyük qayıdışdan da danışmaq olar. Düşünürəm ki, bu təzyiqlər beynəlxalq səviyyədə ediləcəkdir. İnşallah. Təşəkkür edirik Arzu müəllim. Bir daha minnətdarlığımızı bildiririk ətraflı müzakirələrə görə. Çox sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bu gün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız Azərbaycan Respublikası Milli Məclisinin deputatı Arzu Nağıyev idi. Sağ olun, gələn görüşlərə dək ən əsası özünüzdən müğayət olun.